zaman qeyd edirəm. Fermamızda həyat olduqca maraqlıdır. Xüsusilə yaz yay aylarında. Hal-hazırda hava da istidir və fermada hala samovar çayının ətri gəlir, odun ətri gəlir. Fermada maraqlı hadisələr çox baş verir. Amma mən bir şeyi tamaşaçılara bir informasiya ötürmək istəyirəm. Gördüyünüz bu səs aparatı hər zaman fermaçıların üzərində olur və 24 saat, əgər onların yatmaqlarını nəzərə almasaq, günün bütün saatlarında məhz bu səs cihazları ilə onların səsləri yazılır, görüntü olaraq tamaşaçıya göstərilir və mən də fermaçıların o qaydalarına riayət edərək bu səs cihazını üzərimdə daşımalıyam ki, birazdan müsahibə edəcəm. Həmin müsahibim kimdir, bu barədə məlumat vermirəm. Onu deyim ki, firmanın yaraşıqlı bəylərindən biridir. Xüsusilə də son zamanlar tamaşaçıların ona qarşı sevgisi artıb. Bir tamaşaçı rəğbəti yaranıb ətrafında və düşünürəm ki, yaxın zamanlarda bu daha çox böyük vüsət alacaq və eyni zamanda iştirakçıların da, iştirakçı xanımların da sevgisini hiss etmək olur o bəyə qarşı. Və mənə elə gəlir ki, artıq müsahibənin zamanıdır, o hal-hazırda dən verir toyuq cücəyə. Gedək biraz bu işlə də maraqlanaq. Aşur çox həvəslə iş görür. Əvvəllər ilk günlərdə fermaya uyğunlaşa bilmirdi. Necə Aşur? Sağ ol, yaxşısınız. Yaxşıyam. Toyuqlar üçün dən düzəldirsiniz. Və axşam rahat etsinlər. Amma indi görmürlər, yəqin ki, yeyiblər, hə? İndi qarınlar top. Eynə ilə gəzirsiniz firmada? Şəhər mühitini bura daşıyırsınız. Toğlar öcək maskıda görməyəm. Eynə ilə sizi tanıyırlar, eynə sizi tanımırlar. Hal-hazırda qazlar yaxınlaşır. Neynirsiniz, necə keçir günləriniz firmada? Şirala, yaxşıdır. Əvvəlkilərlə müqayisədə. Çox dəyişiklik var. Qazlar dişləyir adamı. Əsəblərinə baxır da indi. İndi bizi dişləmək ehtimalı var. Başlar qarşıdır yemək ilə. Firmada günləriniz yaxşı keçir, biz bunu izləyirik, amma həm də gərginliyiniz də var, bu qaz üstümüzə gəlir. Hey, qorxmayın, o hal-hazırda bu qaz öbüsü qazlar tərəfindən dışlamaqdadır. Davam edək. Buyurun. Qazlar imkan verməyəcək. Çəkin, nə qədər, söhbət edin, də görsün. Davam edin. Yəni... Əsəbləşirsiniz bəzən, özü xanımlara qarşı. Bizdə oğlanlarla, yəni siz deyən dedim, mübahisə olmur. Ona görə də xanımlar elə olur ki, sırf mənə görə deyil. Yəni, olur Fuadla kimsə dilləşir, eləyir. Ona görə mən girəm ki, Fuad əsəbidir, Allah eləməsin. Xoşa gəlməz hadisə baş verə bilər. Fuad xüsusilə də idarəçilik müddətində daha çox əsəbləri gərginləşir. Onun haradasa başa düşmək olur. Çünki bir gün, iki gün insan dözər də indi haqsız olaraq. Amma üçüncü gün ona qarşı hörmətsizlik olanda o özünü tuta bilmir. Mən onu çox gözəl başa düşürəm. Fuada hörmətsizlik çox olur firmada. Bəli. Kimlər tərəfindən? Ad çəkməyəm qızlar tərəfindən. Çünki oğlanlar belə deyil də bir-birinə qarşı hörmətsizlik eləmir. Qıcıqlandırırlar, həm və nəzərə alsaq ki, firmada da çox böyük oğlanların birliyi var və bu artıq aylardır belə davam edir qızlardan fərqli olaraq. Ona görə də yəqin ki, sizə də bu pis təsir edir. Yəni, həmkarınız, oğlan iştirakçı, hansısa bir xanımın hörmətsizliyi, sizə qarşı da hörmətsizliyi kimi qəbul edirsiniz. Çox vaxtı da qızlar vurğuluyor ki, mən Fuadla danışanda, eləyəndə sən gəlsin özü ortaya salsan ki, niyə belə eləyirsiniz, niyə belə eləyirsiniz. Bunlar başa düşmür ki, ona qarşı olan haqsız siz demiş ki, ona qarşı olan haqsız bizə qarşıdır. Çünki biz birik orada. Ona deyilən söz mənə deyilir. Fərqi yoxdur. Amma bəzən siz də olur ki, işlərdən imtina eləyirsiniz, yaxud hansısa işi görmürsünüz. Bəzi o işlər olur, onu da idarəçiyə yaxınlaşıram. Deyirəm ki, belə-belə. Bu iş məsələn mənliyi deyil, imkan varsa işimi dəyişin. Və yaxud bu iş mən görəməyəcəm, cərməmi vurum. O da bir dəfə olubdur məndə. Cərmə bir dəfə olub, iş dəyişmə də iki dəfə olub. Firmada hansı iş sizə görə deyil? Firmada qablar, ayaq yolu, qız otağının silinməsi. Məhz qız otağı olduğu üçün bunu niyə belə qəbul edirsin? İndi hər kəsin bir tərs tərəfi var, məndə də bu. Haradakı qız adı hallanır, qızların adı hallanır. Aşur, Namik, Fuad, bir qıcıqlanma hissi yaranır istə. Qızların adı var burada. Necə deyim, çox üz görmüşük deyənə.
ister istemez. Yani bugünkü günde ben onların otağını silsem, sadece ben onlara sporum dışında onlar onu ne de bir Ruslan sonra pov da edebilirler ki, yani falan dün akşam bizim otağı silirdin diyebilirler. O cihetten onların eline şans vermemiş, sağ olsun mənim bir söz değil. Mesela Nermin bir defa bunu Fuad'a karşı etmişti. Bəli, yani ben özümə karşı o səhvi bırakmadım. Bəs, indi kızlar hakkında belə danışırsam, sizden xoşu gələn kızlar da az deyil. Hatta özünüz de o fikirdesiz ki, emanın sizden xoşu gəlir. Belə düşünürsünüz, bunu elə dilə gətirməsəz də. Bəli. Niye belə fikirləşirsiniz? Mən elə fikirləşirdim ki, Emma sizinlə o qədər də münasibəti yaxşı deyil, əksinə qıcıqlandırırsınız onu. Biz bir şeyə də fikirləşmək lazım ki, səbəbsiz yeri insan insanı niyə qıcıqlandırır ki? Yəni ki, məndə də haradasa bir hissiyat vardır. Mən hiss eləyirəm ki, bu insan nə məqsədlə məni qıcıqlandırır. Yəni elə bir şeylə var da insan hiss eləyir. Yəni o cəhətdən yəni mən bilirəm. Hansı məqsədlə qıcıqlandırır sizə? Siz onun o münasibət istəyinə cavab vermişdi deyə? Bəli, heç olmasa ünsiyyətdə olmadan. Siz də ünsiyyətdə olmuşsa? Zövqünüzdə olan xanım deyil, hə? Yəni burada belə sırf yəni mənim zövqümdə olan birisi yoxdur. Ha, mən belə düşünmürəm. Məsələn, Günel. Günel ilə çox yaxınsınız. Zövqümdədir, amma sırf zövqümdə deyil. Yəni bunun yaxın gələcək zaman gözlərə bilər. Belə deyim, simpatiyam var. Bəli, amma... bəli, çox var, bunu mən hiss edirəm, bəli. Gözümdən yayım var. Amma siz ne deyirlər? Vurulacaq qədər deyil. Yəni aşiq olmaq istəyir. Bəli, yəni insana, insan-insanın simpatiyası var, elə bir şeydir. Yəni burada artıq bir şey yoxdur. Bəzən yani, məncə onu qıskanırsınız da. Olur da insan. Sadəcə ne deyirlər? Bölüşməyi sevmirəm. Bölüşməyi sevmirsiniz. Artıq hisslər yaranıb demək. Mən əgər Günel də sizə qarşı o qədər boş deyil hissləri. Bunu gizlətməyə çalışsa da. Yəni bunları hiss eləmək üçün o qədər də çox kitab oxumağa ehtiyacı yoxdur. Mən əgər Aşur, Emma sizə qarşı o hisslərini tam sevgidən yarandığı üçün etmir, o qıcıqlandırıcı hisslər. Mən belə düşünmürəm bu barədə, indi siz bilmirəm. Mən də sırf sevgi demirəm. Yəni insan... Hətta simpatiya belə düşünmürəm, onda sizə qarşı var. Yo, indi 24 saat burada olan mənəm. Mənə daha aydındır, yəni. Ola bilər, mən yanıla bilərəm. Bu, onu doğru vurğulursunuz. 24 saat onunla bərabər yaşayansınızsınız. Aşur, ailəniz üçün darıxırsınız? Bəli. Eynəyinizi çıxarın da, ananız sizin gözlərinizə baxmaq istəyir. Və kövrək sizi. Vəli gedəndə necə ağlayırdınız? Mənim özüm nasıl deyil bu. Məsələn, siz danışdınız, mən yenə kövrəldim. Ananız haqqında danışdım ona görə, hə? Ananız darıxır, əlbəttə ki, evladsız, uzaqdadır. Bu aralar fermada bu həftə ana mövzusu həssas bir mövzuya çevrilib və istər-istəməz iştirakçıların ən çox darıxdığıları valideynləridir. Gedəcəksiniz də bir gün fermada. Hakim olun hisslərinizə və yaxşı şeylər düşünün. Nə demək istəyərdiniz ananız? O sizi hər gün izləyir. Yaxın zamanda qeyd edeyim ki, tamaşaçılar fermada Aşurun ailəsini izləyəcək. Buyurun Aşur. Aşur. Bilirəm, çəkin məqamlardır. Yaxşı, bu mövzudan keçək. Artıq sizin o göz yaşlarınız çox şey ifadə etdi, çox sözü ifadə etdi. Bu mövzudan keçək artıq. Firmada əkin, biçin işlərinə uyğunlaşa bildiniz. Odun doğramaq ən əsas sizin üçün çətin iş idi. Bəli, birinci gəldə ən çətin iş idi, amma bugünkü gündə mənə ən asan işdi. Bəli, ən və işləri öyrənmişsiniz. Səhər 8-də durmaq sizin üçün ən zülümlü iş idi, mən öyrənmişəm onu. Və artıq evinizə dönəndə fikirləşirəm ki, bu işləri bilib gələcəksiniz və evdə sizə iş gördürəndə deməyəcəksiniz ki, mən bu işi bilmirəm. Məncə mənə çox rahat olacaq. Yəni, indən belə... Həyatın o çətinliklərini gördünüz, hə? Yəni, belə bir çətinliyi görəndən sonra Bakı insana, nə bilim,
asan bir yer kimi yaşamaq lüks otel kimi bir şeydir. Həqiqətən də tamaşaçılar efiri izləyir. Baxmayaraq ki, mən fermada sadəcə aparıcıyam, amma buna baxmayaraq o çətinlikləri mən də burada hiss edirəm, görürəm. Amma siz təsəvvür edin ki, bu iştirakçılar 24 saat fermada yaşayırlar. Onlar bu çətinlikləri hiss edirlər, yaşayırlar, görürlər. Yəni, ekran qarşısında izləmək bu daha asan bir şeydir və şərh vermək ən asan bir şeydir. Və fikirləşirəm ki, sizə haradasa başa düşmək lazımdır bu mənada, nəinki qınamaq. Və ailəniz üçün darıxmağınızı da başa düşürəm. Burada bir çox insanlar anaları üçün darıxır. Yeri gəlmişkən, elə mənim özüm də ən zəif, həssas mövzularımızdır bu mövzularda. Mən sizə maraqlı və əyləncəli günlər arzulayıram. Çox sağ olun. Göz yaşından uzaq. Çox sağ olun. Hələlik. Hələlik.